Əfqanistanda qadınların hüquqları təmin olunacaq, müəyyən şərtlər altında medianın sərbəstliyi qorunacaq və beynəlxalq ictimaiyyətin dəstəyi ilə ölkə narkotikdən azad olacaq. Bu barədə Taliban sözçüləri keçirdikləri mətbuat konfransında məlumat veriblər. Avropa İttifaqı isə Taliban hərəkatı ilə dialoqa hazır olduğunu bildirib. Taliban sözçüləri Əfqanistanda hakimiyyəti ələ keçirdikdən sonra ilk mətbuat konfransı təşkil ediblər. Hərəkatın nümayəndəsi Zabihullah Mücahid ölkədə qadınların hüquqlarının təmin olunacağına söz verib. O, qadınların təhsil, səhiyyə və digər sahələrdə təmsil olunacağını deyib. Bundan başqa kütləvi informasiya vasitələrinin sərbəstliyinin qorunacağını bildirib. Bir şərtlə ki, media milli maraqlara zidd fəaliyyət göstərməsin. Mücahid həmçinin bəyan edib ki, beynəlxalq ictimaiyyətin dəstəyi ilə Əfqanistan bundan sonra narkotikdən azad ölkə olacaq. Taliblər Əfqanistanın döyüş və münaqişə meydanı qalmasına qarşıdır. Biz daxili və xarici düşmən istəmirik. Bu arada Avropa İttifaqı Taliban hərəkatı ilə dialoqa hazırdır. Bunu İttifaqın Xarici Siyasət İdarəsinin rəhbəri Josep Borrell Xarici İşlər Nazirlərinin videokonferans formatında keçirilən fövqəladə toplantısından sonra bəyan edib. Taliban müharibəni udub. Buna görə də humanitar və potensial miqrant böhranının qarşısını almaq məqsədi ilə biz onlarla danışmalı və vaxt itirmədən dialoqa başlamalıyıq. Gələn həftə isə böyük hedlilərin Əfqanistandakı vəziyyətə həsr olunan onlayn samiti keçiriləcək. Ağ Evin məlumatına görə bununla bağlı razılıq Amerika Birləşmiş Ştatları prezidenti Joseph Biden ilə Böyük Britaniyanın baş naziri Boris Johnsonun telefon danışığında əldə olunub.